Abşeron'da inşa edileceği Palçık Vulkanları Turizm Kompleksi kısa müddete istifadeye verilecek. Komplekste müxtəlif turizm faaliyetleri teşkil edilecek. Orada turistlere müalicəvi vanalar da teşkil edilecek. Palçık Vulkanları Turizm Kompleksinde turistlere müalicəvi vanalar da teklif edilecek. Bunu bugün əraziyə təşkil olunmuş media turda Qorxuları İdarə Etmə Mərkəzinin İdarə Heyətinin sədri Azadə Hüseynova deyib. O bildirib ki, Qobustan qəsəbəsindən təxminən 17 kilometr şimal-qərbdə yerləşən bu yer Qılınc Palçıq vulkanlarının ərazisi kimi tanınır. Kompleksin ərazisində müxtəlif turizm fəaliyyətləri nəzərdə tutulub. Kvadrasiklan gəzinti, kamping ərazilərinin, düşərcə ərazilərinin yaradılması, bundan başqa ziplayla Palçıq vulkanlarını gəzmək imkanları, piyada yürüyüşləri kimi bu kimi müxtəlif turizm fəaliyyətləri təşrif ediləcəkdir. Kompleksdə ictimai yaşa obyektləri və təcrübə mərkəzləri də fəaliyyət göstərəcək. Ərazi dəniz səviyyəsindən 235 metr hündürlükdə yerləşir. Bu cür kompleks ölkəmizdə ilk dəfədir. Ətrafda başqa palçıq vulkanlar da var ki, turistlər üçün həmin vulkanlara da gəzinti marşrutları təşkil olunacaq. Palçıq Vulkanları Turizm Kompleksində müalicəvi vannalar da təşkil olunacaq. Qılınc vulkanının müalicəvi xüsusiyyətləri hələ tam olaraq araşdırılmamışdır. Amma ölkədə bildiyimiz kimi balneoloji əhəmiyyəti olan digər palçıq vulkanları da var. Və müvafiq qurumlarla həmin palçıq vulkanlarından bura palçığın daşınması nəzərdə tutulur ki, ilkin olaraq palçıq vulkanlarının balneoloji xüsusiyyətləri bu kompleksin tərkib hissəsi kimi turistlərə müxtəlif formalarda təqdim ediləcəkdir. Kompleksə gediş-gəlişi asanlaşdırmaq üçün oraya yol da çəkiləcək. İşlərin qısa müddətdə yekunlaşdırılması nəzərdə tutulub. İbrahim Kamiloğlu, Yusif Kərimli, Mübariz Qədirli, Xəzər Xəbər.